Yeni Müsavat qəzetinin rəhbəri Rauf Arifoğlu namizəd olduğu dairənin nəticələrinin ləğvi ilə bağlı daha bir status yazıb. Arifoğlu bildirib ki, ən azı 35 dairəni ləğv etmək lazımdır. Stat, məlum səbəbdən digər dairələrdəki seçki proseslərini izləyə bilməmişdim. İki gündür ortada olan videolara baxıb dəlil edirəm. Belə anladım ki, seçki adına əsil yarış, seçki günü ən düzgün prosedurlar 35 saylı dairədə giribmiş. Sadəcə Məzahir Pənahovu və hakimiyyəti sosial media atmosferə saldı. Bizim dairəni qurban verib bütövlükdə seçkini xilas etməyə cəhd göstərdilər. Amma özə çıxan yeni-yeni videolar göstərir ki, 35-ci xəta 3-cü seçki dairəsinə qaytarıb, ən azı 35 dairəni ləğv etmək lazımdır. Məzahir Pənahovun ömrü boyu bircə dəfə demokratlığı tutdu, o da bizim dairənin başında çatladı. Sosial şəbəkə göstərir, yazmağa, sənədlərə baxmağa gərək qalmır, dedi. İkinci dəfəmizdə bunu feysə buraxmaq lazım deyil. Hər şey feysdəki kimi olsaydı, dünən MSK-nın qarşısında 35-40 min like olmalıydı. Cəmi 35-40 idilər, deyə Rauf Arifoğlu bildirib.